müğənni Nurlan Əzizbəylinin həyat yoldaşı Nərmin Əzizbəyli artıq çəkilərindən xilas olub. O, 3 ay davam edən müalicələrdən sonra əməliyyat olunaraq çəkisini 87 kilogramdan 64 kilograma salıb. Bu haqda bizimlə sənbirlişində məlumat verilib. 23 kilogram arıqlayan Nərmin xarici görünüşü ilə xeyli diqqət çəkib. O, artıq çəkiləri səbəbi ilə səhhətində mütəmadi olaraq problem yaşadığını bildirib.